Müzəffər ordunun Müzəffər soyadlı əsgəri, Müzəffərli Kənan. Onun vətən sevgisi hələ 2017-ci ildə Naxçıvanda hərbi xidmətdə olarkən özünü göstərib. Xüsusi təyinatlı əsgər kimi Günnüt kəndinin işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə iştirak edib. Buna görə Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbov ona saat hədiyə edib. Döyüş ruhu insanın qanında, canında olmalıdır deyən Kənan yenidən vətən harayına çatanlardan olur. Sentyabrın 27-si vətən müharibəsi başlayanda o könüllü olaraq ordu sıralarına yazılır. Müəllimlik peşəsini hərbiyə dəyişən Kənan düşmən üzərində göstərdiyi qorxmazlığı və qəhrəmanlığı ilə adını tarixə yazdırmağı bacarır. Sumqayıt Dövlət Universitetini Filologiya Fakültəsinin Azərbaycan Dili Ədəbiyyat müəllimliyini bitirmişdi. Bir il Dəyə Qarabağ kənd 2019-cu ildə Dəyə Qarabağ kənd orta məktəbinə müəllim düzəlmişdir, aprel ayında daimləşmişdir və cəmi bir il işlədi, demək olar ki. Sentyabrın 21-i məktəb açılanda, yəni vətəndar da olanda vətənin müdafiəsi üçün yəni özü könüllü getdi. Füzuli Xocavənd istiqamətində gedən döyüşlərdə ora göndərildi, orada iştirak elədi. Döyüş yoldaşlarının dediyinə görə həmişə könüllü döyüşçü lazım olan vaxtı öz dostu Elvinlə bir yerdə həmişə onlar qabağa çıxırmış. Elə hey telefonu danışırdı. Məni çox arxa saldı ki, yalandan. Amma burada atışma yoxdur. Bizim yanımızda işinə yoxdur. Getdiyi yerlərdə hamısını atasına deyirdim, məndən dal deyirdi. Sonradan soruyor, gənirdim ki, ondan bundan Kənan Daşkəsən dedi, Kənan Füzuli dedi. Polat Haşimovun ölümündən sonra Kənana bir acıq gəlmişdi, deyirdi. Mama, mən, anasına deyirdim, mama, mən gidəcəm, onun qanına qan alacağım. Maması deyirdi, Kənan, be, sənin şagirdlərin var, sən müəllimsin, sən olmaz. Deyirdim, mən olmaz, başqasını olmaz. Və kim getməlidir? Torpağı kim almalıdır? Mən gedəcəm, Polat Haşimovun qanını alacaq. İkinci Qarabağ döyüşlərində Gədəbəy rayonu üzrə 27 nəfər təhsil işçisi iştirak edib. Kənan da onlardan biridir. O, nəinki hərbiçi, eyni zamanda hələ bir il müəllim kimi çalışarkən öz zəhmətkeşliyi, xidməti ilə fərqlənməyi bacarıb. Və onlardan bir nəfər müəllimimiz Müzəffərli Kənan Azəroğlu, şəhidlik zirvəsinə yüksəlmişdir. Müzəffərli Kənan Azəroğlu Azərbaycan dili ədəbiyyat müəllimi kimi 2019-20-ci dərs ilində Gədəbəy rayonunun Dəyə Qarabulaq kənd tam orta məktəbində müəllimlik fəaliyyətinə başlayıb. Bir il ərzində işlədiyi müddət ərzində həm kollektivin, həm şagirdlərin sevgisini qazana bilmişdi. Yaxşı müəllim kimi, nümunəvi müəllim kimi sayılıb seçilməyi bacarmışdı. Və öz şəhidlik zirvəsinə yüksəlməklə hamının qəlbində öz adını daimi yazdırmağı bacardı. Bizim məktəbin ən əziz, hörmətli, yaxşı, savadlı şagirdlərindən biri olub. O məktəbdə oxuduğu müddətdə şagird və müəllim kollektivinin dərin hörmətini qazanıb, tərbiyəsindən. Müzəffərli Kənanın, mən həm də müəllimə olmuşam, onun vətənpərvərlik hissinin böyük olması onu bizim bu müzəffər ordumuzun sıralarında döyüşə qoşulmasına səbəb olub. Mənimlə qonşu kənddə müəllim yoldaşı idi. Həmişə, hər gün demək olar ki, bir gedib bir gəlirdik. Çox təəssüflər olsun ki, bu müddət az oldu. Amma bu müddətin az olmasına baxmayaraq, o 40 illik müəllimlik fəaliyyəti göstərib, zirvəyə yüksələcəyi bir günü 40 günə şəhidlik zirvəsində yüksəldi. Kənan 2020-ci il, oktyabrın 27-sində Zəngilan uğrunda gedən döyüşlərdə şəhid olub. O, ölümündən sonra vətən uğrunda və Füzulinin azad olmasına görə medali ilə təltif olunub.